birlik ebedi olacak. Bu birlik bize gelecekte de bütün vazifeleri icra etmek için imkan yaratacak. Ben bütün bu iller ərzində, 17 il ərzində Azerbaycan halkının desteğini hiss etmişim, görmüşüm. İnamını, mənə olan hoş münasibətini görmüşüm. Bu mənə güc verir. Bu mənim siyasetim için əvəz olunmaz dəstəkdir. Və həmişə Azərbaycan xalqını əmin edirdim ki, mən vətənə, doğma xalqıma ləyaqətlə, sədaqətlə xidmət edəcəm. Şadam ki, sözümdə durmuşam, həmişə olduğu kimi sözümə sadiq oldum. Və bu tarixi bir gündə Azərbaycan xalqına bu müjdəni vermək mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Evimize kaydıram. Şefik'e.